16 May bazar günü 30'a yaxın sepah və bəstəcidən ibarət bir qrup İranın Azərbaycanlı mozdurları ilə birlikdə Tehranda Azərbaycan bayrağı və Türk dilində plakartlar qaldıraraq İsrailə qarşı şüarlar səsləndirib İsrail və Amerika bayrağına od vurdular. Ancaq İranda Azərbaycan bayrağını normal vətəndaşlar və türklər tərəfindən Azərbaycan xalqına dəstək məqsədi ilə istifadə və nümayiş etdirmək yasaqdır. İran mediasında Azərbaycan Respublikasının tələbələri adlandıran mitingdə cinayət törədən və Azərbaycan Respublikası tərəfindən axtarışda olan İranda yaşayan bir neçə Azərbaycan vətəndaşı, o cümlədən Tohid Lənkərani kimi tanınan Tohid İbrahimbəyli və özlərini Azərbaycanın Hizbullahı adlandıran terror qruplarının üzvləri də qatılıblar. Unutmayaq ki, İranın İslam adlı hökuməti Qarabağın azadlığı uğrunda gedən savaşda Azərbaycanın müsəlman və şiə xalqına dəstək verməyib, işğalçı Ermənistan tərəfində durdu və hər hansı bir hərbi, maddi və diplomatik yardımını terrorçu Ermənistandan əsirgəmədi. Kırım Rusiya tərəfindən işğal olan zaman Kırım Türk müsəlmanlarına dəstək vermədi. Bugün Çinin bənzərsiz cinayətinə və Uyğur Türk müsəlmanlarına qarşı qırğına tamamilə susur və hətta cinayətkar Çin rejimini dəstəkləyir. İranda hakimiyyətdə olan Molla rejiminin 42 illik tarixi bu ziddiyyətlərlə doludur. Molla rejiminin məqsədi İslam və müsəlmanları dəstəkləmək deyil, terror, radikal şiəçilik və fars millətçiliyinin qarışığı olan İran Şubiyyəsi adlı ideolojini bölgəyə və dünyaya yaymaqdır. İran rejimi Kuzey Azərbaycanın sadə gənclərini aldadaraq onları pul qarşılığında Qum və Məşhəd şəhərlərində fars şiəliyinin əsaslarını öyrənməyə təşviq edərək radikal din xadimləri yetişdirir, sonra onlardan Azərbaycan Respublikası vətəndaşları ilə hökumətin arasında ixtilaf və gərginlik yaratmaq üçün istifadə edir, bu yoldan da Azərbaycanda terror və məzhəbi hədəflərini təbliğ edir.